Olsun. Sizinlə bir məlumatı paylaşmaq istəyirəm. Deməli, dünənləri Neftçalıya gələrkən yolüstü marketlər şəbəkəsindən birinə daxil oldum və satıcının xeyli tərifləməsindən, halal mal olmasından olmasını dedikdən sonra aldığım bu halal zəhmət markasından olan kalbasanı sizinlə bölüşəcəm ki, dünən kalbasanın yarısını yemişik, o ayrı məsələ. Bu günləri səhər doğrayanda nə görsəm yaxşıdır. Kalbasanın içindən dəmir, metal, hansı adı istəyirsinizsə qoya bilərsiniz. Bax bu yad cisim var. Biraz yaxınlaşdırım. Bax bu yad cisim mənim ailə üzvlərimizin hər hansı birinin boğazına getsə, mədəsinə getsə, hər hansı bir bədbəxt hadisə baş versə, bu halal zəhmət markası görəsən, bu halal zəhmət markası məsuliyyəti öz üzərinə ala biləcəkmi? Kilosu 21,90 olan bu kalbasanın içində bax bu dəmir parçası niyə var? İndi siz mənə zəhmət olmasa cavab verin. Niyə var? Əgər hər hansı bir məhsul istehsal eləyə bilmirsinizsə, halal sözünü də götürün, bazardan çıxın, üzü qoyulu gedin.